Vətən müharibəsində şəhid olan qardaşlarımızın içərisində çempionlarımız da var. Son xəbər az bildirir ki, onlardan biri də karate üzrə dünya, Avropa və 12 qat Azərbaycan çempionu Emil Şamilovdur. O xüsusi təyinatlı qüvvələrdə xidmət keçib. Müharibəyə könüllü yollanan igidimiz Hadrut istiqamətində qəhrəmancasına vuruşaraq şəhid olub. Ailə üzvləri deyib ki, Emilin ən böyük arzusu Şuşanı işğaldan azad görməkdir. Təəssüf ki, qəhrəmanımız Şuşanın alınmasını görə bilmədi. Allahdan çempionumuza rəhmət diləyir, ailəsinə dərin hüznlə başsağlığı veririk.